Futbol üzrə Avropa Çempionatının oyunları davam edir. RTV Fanataza istinadən xəbər verir ki, birinci tur çərçivəsində bugün daha 3 maç oynanılacaq. Əvvəlcə Rumıniya və Ukrayna milli komandaları üz-üzə gələcəklər. Ardından Belçika-Slovakiya görüşü baş tutacaq. Qarşılaşmanı Türkiyəli FIFA referisi Xəlil Umut Meler idarə edəcək. Nəhayət, günə Avstriya-Fransa oyunu ilə yekun vurulacaq. Avroliqa 2024, 17 iyun, Y qrupu. 17:00 Rumıniya-Ukrayna. 20:00 Belçika-Slovakiya. D qrupu. 23:00 Avstriya-Fransa.